şəhid ailəsi deyir, nə şəhid ailəsi. Çəkəm. Mən 32-34 yaşında qardaşım döyüşəndə bunlar haradaydı, mən bilmirəm. Atam girov düşüb, qardaşım düşüb, elimiz, obamız dağılıb, yerimiz, yurdumuz dağılıb, gəlib yığışmışıq bu çıxılı komuya, 92-ci ildən də yığışmışıq. Bizdən de sonra o ev alıb, sənəddə, sübutda var, bizdən sonra məşgul. 10 uşaq anasıdır, bax o qadın. Neyini, mən bilmirəm. Bax 10 uşaq anası, dövlət də bax bunu o vaxtı verib ona. Telefon nömrəmiz də mərhum prezidentimiz Heydər Əliyev verib. Özüm də şəhid qızıyam, 2 yaşlı övladım var. Dövlətdən həmişə hər bir dəstəyi görmüşüm. Həmişə hər bir dəstəyi dövlətdən görmüşüm. Dövlət həmişə bizə dayaq olub, dəstək olub, hər dərdimizdə yanımızda olub. Buradadır, yoldaşı şəhiddir. 92-ci ildən gəlib məskunlaşmışıq burada. Onun qızıdır. Hamımız burada məskunlaşmışıq, bax bu evdə. Mənim bir evim var, bir ev vermirəm, bir otaq. Yer apar, yox otağına, bir otaqda mən bir belə nəvənin əlkəni harada yerləşdirim. Xaric edirəm icra hakimiyyətindən, Nəsim icra hakimiyyətindən, biz Nəsim rayonu məsulatmırız. İcra hakimiyyətindən, Asım müəllimdən, bizim Qaşqı Komun böyüyü Rövşən müəllimdən, ev verən Erdar müəllimdən, ev verən Natiq müəllimdən, mənim bu həkim oğluma, xəstədir özü də, ürəyə xəstə, apresindir, ev versi çıxsın. Qaşqına ev verməyən sonra qaşqın ara gitsin. Onu çəkdin, onu çəkdin. Çəkdin, onu yaxşı-yaxşı çəkdin, hə? Öz əyinizdən açar. Gecə vaxtı sən zamanı tökçüyə ki, getdin, hə? Siz evi təhvil verdiniz, ya? Nə edim mən? Mən məcbur oldum, nə edim mən? Adınız, soyadınız necədir? İrtima Hüseynova. 92-ci ildən yerləşmişdik bura. Bu il bizi bax belə məcburu qovmaq deyim, çıxartmaq deyim. Bilmirəm. İndi harada məsul olasın? Denəndə şəhidinə belə gəlmişsən, qardaşı şəhid, qaynı şəhid, qaynatası. 21 yaşında qaynım şəhiddir, qardaşım 30 neçə yaşında qardaşım şəhiddir. Amma buna baxmayaraq dövlət bizi çöllərə töktü. Denən, dövlət bizə köməkli yeləmir. Denən, Xocavənd rayonunun Qaradağlı kəndidir. İndi harada yaşayırsınız, hara gedirsiniz? Bilmirəm, heç mənə gedirəm, çəkərsən görün mən hara gedirəm. Heç mən bilmirəm hara gedirəm. Kəvdə bir daş divarı tək gör, viranxananı da çox görürlər cəmaata. Mən bilmirəm hara gedirəcək. Heç özəm də bilmirəm hara gedirəcək. Bəs müraciət eləmişsiniz harası bununla bağlı? Bu icra ayarlamaz, tamamlayanları sənin. Kimə biz gedirək ki, Elnur Nuriyev. Nuriyev Elnur. Bilmirəm, nə tər eləyəcəm, heç özümüz də bilmirəm. Gecənin yarısıdır, hər yer ucu bağlanır, qara, hava da qaralır. Gedib harada qalacaq, nə tər qalacaq, bilmirəm, bax, 5-3-də orada tökülər, çölər. Prezidentimizdən xahiş edirik bu işə baxsın. Yox, 29 ildir. 29 ildə yaşadığı evdən adamı belə bir dəyəli formasında çıxardarlar. Mən xahiş edirəm, bu işə baxasınız. Siz də baxmasanız, dövlətimiz baxmasa, mən çıxacam səfirliklərə. Səfirliklərə müraciət edəcəm. Həmişə prezident bizim arxamızda olur, dəstək olur, bir qaçqı kimi, şəhid ailəsi kimi. Mehriban xanıma müraciət edək, gecə vaxtı məni küçəyə atıblar. Mehriban xanıma şəhid verən ananı, qardaşı, qaynı, atası, hamısı şəhid ürəkləri partladılar. Bir evdən bütün kişilər məhv olubsa. Cari, tez bir şaşı alın. Meyha, o iki maşın olarım ki idi. Biri də getə bilmirdi. Şey olmuşdular, amma çətin gəlməyə bu günü okur. Onu işlərlə mən hara gedir? İrtima denə, Mehriban xanım, Mehriban xanım denə şəhid ailəsiyəm. Buradan çəkin, söylə. Valla, mən bilmirəm, hara gedim, bilmirəm. Bəs bununla bağlı hara müraciət etmişsiniz? Bax, sizin hər bir yerə, hər Paşayevanın qəbulunda olmuşum. Biz bütün bizim icra nümayəndələri, ondan sonra Qaçqın Komdu bizim rayonumuzda. Baxan, hamısına müraciət eləmişik ki, bizi evdən təmin eləsinlər, biz çıxan 6 baş ailədir. 2 göz evdir, emosuz. 92-ci ildən burada yaşayırım. Mənim özüm atam şəhid olub, 92-ci ildə polis şəhididir. Qardaşı şəhid olub, bitkin düşüb, başından yaralanıb, ermənilərin qabanadır, cəmatı qoymayıb millətimizi qırsın. Bizi, bizi... Nə qədər ermənidir. Onun qabağında mənim qardaşımı şəhid kimi saymır, amma onun qardaşı eşitdiyimə görə Suriyədə işitlərlə bir yerdədir. Əlbir. Onlara işləyir. Amma onu gətirib
pulun gücünə, nəyin gücünə mən bilmirəm. Yığdılar bu yerə. Deyir özü müraciət eləyirik ki, biz Mehriban xanımın qəbuluna girək. Biz müraciət elə bizə kömək eləsinlər. Deyir dövlət də mənəm, dövlətçi də mənəm. Kim mənə eləyə bilər? Mənim burada bizə bildirirlər ki, yığ tulla çölə. Adam da indiki bu dövrdə, 21-ci əsrdə yaşayırıq. Şəhid ailəsi, qaçqın şəhid ailəsi bu vəziyyətdə çölə atarmı? Biz görmüşük, prezidentimiz həmişə şəhidlərə hörmət edib, həmişə şəhidlərin arxasında olub, dəstək olub. Bugünkü gün şəhid ailəsində bu cür hörmət olunur bu dövlətdə. Mən xahiş edirəm, vitse prezidentimiz Mehriban xanım Əliyeva, görkəmli prezidentimiz İlham Əliyev, bizə dəstək olsunlar, kömək eləsinlər. Arxamızda bizim eşliyimiz yoxdur dövlətimizdən başqa. Dövlət bizə öz dövlətçiliyini göstərsin. Çox xahiş edirəm. Mənim körpə iki nəfər balam var. Biri talasimiya daşıyıcısıdır. Mən Mehriban xanım sizin dəstəyinizlə balama əlaqəm vurdururam. Talasimiya mərkəzində onun adı var. Hər ay var. Mənim uşağım bu günləri mənim əlimdən öldü getdi. İcraçılar mənim uşağımı götürdü, turladılar ucağımdan yerə ki, uşağına çıxdı. Uşağı nəyəsə almışsa, uşağın dəstən gəlməyini heç bilmədi nə olur. Üstümə hücum çəkirlər icraçılar. Bu harda görür, hansı qan sizdir uyğundur. Biz Azərbaycan vətəndaşıyıq, Azərbaycanlıyıq.